Assalamu alaykum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah Taala bizləri Qurana bağlı şəxslərdən eləsin, günümüzü, gecəmizi xeyirli eləsin. Uca Allah Taala bu həyatı bizlər üçün gözəl eləsin, rahatlaşdırsın. Hər zaman axirəti unutmayanlardan etsin bizləri. Gözəl bir söz oxudum İbn Qayyim Rahimallahdan Əl-Fəvaid kitabında buyurur. Ə'zamur ribhi fid-dunya. Bu dünyada ən böyük qazanc bilirsiniz nədir? Yəni, bir mömin üçün ən böyük qazanc nədir bu dünyada? Ən tuşxilə nəfsəkə kullə vaxtın bimə huvə əvlə bihə və ən fəuləhə fi məadihə. Hər zaman ahirət üçün faydalı olan işlərlə öz nəfsini məşğul edirsən. O işlər ki, sənə ahirətində fayda verəcək. O işlər ki, sənin üçün daha önəmlidir və ahirətində fayda verəcək nəfsini o işlərlə məşğul edirsən. Əzəmətli bir söz. Uca Allah Taala bizləri qorusun, hər zaman axirəti unutmayanlardan etsin, axirət üçün çalışanlardan etsin. Həmçinin alimlərdən İbn Uthaym Rahimullahın gözəl bir sözü var. Kulləmə tədəbbəral insanu hədəl Qur'anəl azim. Bir mömin, bir insan bu Qur'an-ı Kerimi gözəl oxuyar, anlayaraq, düşünərək, təzəkkərə bimə fihi, Allahın o buyurduğu ayətləri xatırlayar, oradakı Allah Taalanın bizlərə o öyüd nəsihətlərinə qulaq verər, öyüd nəsihətlərini dinləyər. Yəni qəlbən bunlara oxuyarkən bunları anlayaraq oxuyar. Fə innəhu təhsuləhu bərəkətun aleyh fi umri. O insanın ömrü bərəkətli olacaq. Və fi əməlihi, onun əməlləri bərəkətli olacaq. Və fi yəqinihi, Allah olan yəqinliyi, səmmi qəbdən inanmaq, şək küpəsiz iman sahibi olmasında bərəkətli olacaq. Və fi cəmi əhvalihi, bütün hallarında o bərəkətli olacaq. Görün, Quran-ı Kerimi düşünərək oxumaq nə qədər faydalar var. Ömrü bərəkətli olacaq, əməli bərəkətli olacaq, Allaha yəqinliyində bərəkətli olacaq, şək küpəsiz iman sahibi olacaq. Hər halında bərəkətli olacaq həyatı. Quran-ı Kerimi çox oxumaq lazımdır. Bizləri Allah Taala əff eləsin. Baxın, nə deyir? Alimlərdən birisi qal Əbu Davudul Cifr rəhməhullah deyir ki, dəxaltu alə Kərəz ibn Əl-Hərifi. Yəni Kərəz ibn Əl-Hərifi alimlərdən birisinin adı. Bir gün deyir, Kufədə evinə daxil oldum, gördüm ki, deyir, ağlayır. Fəqultu mə yubkik, dedim ki, səni ağladan nədir? Niyə ağlayırsan? Qal innə bəbi muğləq. Dedi mənə, deyəsən Allahın qapıları bağlanıb. Nə olub? Niyə bağlanıb? Qapılar bağlanıb. Niyə qapı bağlanıb? Ağladan nədir səni? Və mənə'tu hizbi ən əqrahul bərihə. Dünən gecə deyir, hər gün oxuyurdum Quran-ı Kerimdən bir neçə səhifələr, onu oxuya bilməmişəm. Və mə huvə illə mi zəmbin əhdəthuhu. Yəqin onu oxuya bilmədiyim, bilmən səbəbi günahlarıma görədir. Subhanallah. Yəni, bir gecə hər zaman oxuduğu Quran-ı Kerimdən bir neçə cüz, bir neçə səhifə hər zaman oxuyadı, onu oxuya bilmədiyi üçün bir gecə oturub ağlayır ki, görəsən, məndən xeyir qapıları niyə bağlanıb? Bizlər isə bəlkə də əlimizə Quran-ı Kerimi günlərlə, həftələrlə nədir? Götürmürük. Allah bizləri əff eyləsin. Bir gecə oxuya bilmədiyi üçün ağlayır ki, rəhmət qapısı bağlanıb, xeyir qapısı bağlanıb. Niyə ağlayırsan? Dünən gecə oxuya bilmədim. Bəlkə deyir, hansısa günahıma görə bundan mani olmuşam. Allah bizləri Quran-ı Kerimdən ayırmasın. Ey Rəbbimiz, bağışla bizləri, əff elə bizləri. Ey Rəbbimiz, xeyirli işlər üçün ömrümüzü artır. Sən bizləri Quran-ı Kerimə bağlı olan şəxslərdə ilə. Ey Rəbbimiz, sən bizləri qiyamət günü sənin huzurunda duracağımız zaman və nəhayət sirat körpüsünün üstündən keçəcəyimiz zaman bizlərə kömək ol, bizlərə rəhm eylə, bizi öz mərhəmətinə qovuşdur və bizi Firdaus cənnətinin sakinlərindən eylə. Ey Rəbbimiz, bizi hər gün, hər saat, hər an ölümü yada salmağa və ölümdən sonraki həyata hazırlıq sayılan işləri görməyə müvəffəq eylə. Ey Rəbbimiz, bizə bizdən əvvəl gəlib getmiş özlərində gözəl sonluq nəsib olmuş əməli salih insanların sonluğu kimi bizlərə gözəl sonluq nəsib eylə. Ey Rəbbimiz, ismətli olan dinimizi, içində yaşadığımız dünyamızı və qayıdacağımız axirətimiz islah eylə.
Ey Rəbbimiz, bağışla bizləri, əff elə bizləri. Bizləri Quran-ı Kərimdən ayırma. Hər zaman Quran oxuyan, əməl edənlərdən eylə bizləri, ey Rəbbimiz. Amin.